Bu bayram Yevlax şəhərinin Nizami Prospekti 19 ünvanında yaşayan sakinler için xüsusi sevinçli hadisə ilə yadda qalacaq. Belə ki, əvvəllər qəzalı vəziyyətdə olan baraklarda qalan sakinler için 9 mərtəbəli yaşayış binası tikilərək istifadəyə verilib. Qeyd edək ki, yeni bina vətəndaşların mənzil məişət şəraitinin yaxşılaşdırılması məqsədi ilə ölkə başçısının müvafiq sərəncamı ilə Azərbaycan Respublikası Prezidentinin ehtiyat fondundan ayrılan vəsait hesabına Yevlax şəhəri Heydər Əliyev Prospekti 11 ünvanında 0,5 hektar sahədə inşa edilib. 42 ailənin yerləşdiriləcəyi binada 1, 2 və 3 otaqlı mənzillər tam təmir edilib. Binanın həyətində abadlıq işləri aparılıb. Bina sakinlərinin elektrik enerjisi ilə dayanıqlı təminatı üçün həyətdə 2 ədəd 630 kilovoltluq transformator yarım stansiyası və 1 ədəd generator quraşdırılıb. 216 kubmetrlik içməli su anbarı tikilib. Yeni binada mənzil alan sakinlər Novruz bayramı ərəfəsində bu xəbəri iki qat sevinclə qarşılayıb. Uzun müddətdir avarenli binalarda yaşayırdıq, şəraitsiz vəziyyətdə yaşayırdıq. Hörmətli cənab prezidentimiz, ona təşəkkürümü bildirirəm ki, bizə belə gözəl, yaraşıqlı bina ilə bizi təmin elədi. Bu bayram günündə bizə ondan böyük sevinç ola bilməz. Onlara çox sağ ol deyirəm. Bu işdə kimin əziyyəti varsa onlara da təşəkkürümü bildirirəm. Bu ilki bayram bizə iki qat bayramdır. Ali, möhtərəm Ali Başkomandarımız bizə qələbə sevincini yaşatdı. Biz də 19-cu məhəllədə yaşayanda parak evlər deyilən evdə yaşayırdıq. Heç soruşanda ki, harada yaşayırdığımızı tanırdıq demək, harada yaşayırıq, parak evlərdə. Artıq biz və ailəmiz, orada yaşayan sakinlər, artıq Ulu Öndərin adını daşıyan, Heydər Əliyev prospektində yerləşən son model tipli inşa olunmuş 10 mərtəbəli binada mənzillə təmin olmuşuq. Bu münasibətlə bizə iki qat bayram yaşatdığına görə bütün əziyyət olan hər bir kəsə öz minnətdarlığımızı bildiririk ailəmiz adından, sakinlər adından. Sakinlərin yeni binaya köçürülməsinə köməklik məqsədi ilə Yevlax şəhər icra hakimiyyəti tərəfindən kommunal işçilər ayrılıb. Tezliklə bütün sakinlər yeni binadakı mənzillərinə köçərək daha rahat şəraitdə yaşayacaq.